Həqiqətən də dünyanın taleyi Rusiya-Ukrayna savaşında müəyyənləşir. Və təsadüfü deyil ki, artıq bütün qərb liderləri bir mənalı şəkildə bəyan ediblər ki, əgər Rusiyanın bu savaşda qələbəsinə imkan verilsə, bu dünya düzənini dəyişər və ona görə də biz heç bir halda buna imkan verməyəcəyik. Bilirsiniz, bu baxımdan mən xüsusilə ABŞ prezidenti Bidenin, NATO-nun baş katibi Stoltenberg'in və başqa bir sıra prinsipial qərb liderlərinin mövqeyini vurgulamaq istəyirəm ki, onlar sanki arxalarında körpünü yandırıblar. Onlar elə ifadələr seçiblər ki, artıq qərb siyasətçiləri üçün Rusiyanın bu işğalcı savaşdan qələbəsinə gözləmək imkanı verməyiblər. Yəni bununla barışmaq imkanını qərb liderlərinin əlindən alıblar. Çox açıq həqiqətləri dillərinə gətiriblər ki, Rusiyanın bu işğalçılıq savaşında qələbəsi təkcə Ukraynanın yox, bütövüşdə qərbin və azad dünyanın məğlubiyyəti olar. Ona görə də biz buna imkan verməyəcəyik. Və hər şeydən də görünür ki, imkan verməməyə gücləri çatacaq. Əvvəla onu vurğulayım ki, indi biz hamımız oturub gözləyirdik. 318 min rəsmən, amma sonradan Mediazonanın araşdırmalarında 527 min nəfərin səfərbər olunduğu Rusiyada məlum olur. Təsəvvür edin. Əlavə olaraq 527 min nəfər də səfərbər edilir. Hələ könüllülərdən, o Rogojinin dəstəsinin deməli cəlb elədiyi muzlulardan, kənar olanları mən nəzərdə tuturam. Bunların hamısından əlavə 527 min nəfər əlavə olaraq orduya cəlb olunmuşdur. Ona görə də hamı gözləyirdi ki, bu qış ərzində Rusiyanın ciddi hücumları başlayacaq. Hamı oturub gözləyir ki, bu hücumlar nə zaman başlayacaq? Amma əslində hücumlar başlayıb, sadəcə yerində, belə deyək, hərəkət edir. Yerindən tərpənə bilmir. Ukraynanın müdafiəsi o qədər güclüdür ki, Rusiya o müdafiəni yara bilmir. Baxın, 9 aydır artıq Bahmut uğrunda savaş gedir. Bir 70 min müharibədən əvvəl insan yaşayan balaca bir şəhərdir. 9 aydır dünyanın ikinci ordusu o şəhəri almağa çalışır. İndiyə qədər 30 min nəfərə qədər təkcə bu şəhər uğrunda döyüşlərdə itki veriblər. Amma hələ də Bahmutu ala bilmirlər, heç bəlkə də ala bilmədilər. Hətta alsalar nə olacaq ki? 9 ay ərzində 30 min nəfər bir yaşayış məntəqəsinə görə itki vermək. Rusiya faktiki ordusunu bu hücum döyüşlərində itirir. Və Ukrayna yenə də strateji davrandı. Ukraynanın əlbəttə ki, qələbələrində ilk növbədə prezident Zelenskinin ciddi liderliyi öz sözünü deyir. Amma Ukrayna silahlı qüvvələrinin baş qərargah rəisi hərbi baxımdan bu əməliyyatların hamısını həyata keçirdən Zaluzhnının xüsusi qeyd eləmək lazımdır. O çox strateji düşüncəli bir sərkərdədir və bütün bu ağır müdafiə döyüşlərinə rəğmən düzgün strateji qərar verib, qərbdə demək, təhsil almağa, təlim keçməyə çoxlu sayda Ukrayna hərbçisi göndərib və qərbdə təlim keçən hərbçilərin hesabına 3 korpus formalaşdırır. 60 min nəfər NATO təlimli, NATO silahları ilə təchiz olunacaq ordu formalaşdırır. Yəni, Ukraynanın hazır ki, ona deyək ənənəvi ordusu Rusiyanın qarşısında müdafiəni saxlayır və uğurla saxlayır. Bu günləri beynəlxalq ekspertlər, beynəlxalq kəşfiyyat qurumları, dünyanın ən nüfuzlu kəşfiyyat qurumları etiraf edirlər ki, məsələn, Bahmutda Rusiya Ukraynadan 5 dəfə artıq itki verir. Təsəvvür edin, 5 dəfə artıq itki verir. O cür, belə deyək, savadlı şəkildə müdafiə olunurlar, müdafiəni saxlayıblar, amma kənarda da 60 min nəfərlik NATO ordusu formalaşdırırlar və onun silahlanmasını da minlərlə, qərb texnikası ilə təmin edirlər. Bir ay, ay yarıma yəqin ki, artıq o torpaqlar quruyandan sonra Ukraynanın biz əks hücumunu görəcəyik və mən inanıram ki, onlar Rusiya müdafiəsini yaracaqlar, çox ciddi şəkildə yaracaqlar və sadəcə açığı burada bilirsiniz qeyri-müəyyən nədir. Qeyri-müəyyən ancaq olur ki, Ukrayna bu əks hücum nəticəsində nə qədər ərazisini azad eləyə biləcək? Rusiya ordusu birə də hansı cəhə xəttində, hansı mövqeydə toparlanıb müdafiəni qura biləcək? Müharibəni hansı həddə qədər Rusiya uzada biləcək? Yəni, Rusiyanın artıq ciddi bir hücum əməliyyatı üçün resursu qalmayıb. Baxın, indi mən biraz əvvəl dedim ki, qərb kəşfiyyat orqanları da təsdiq edirlər ki,
Rusya'nın itçileri birin beşerdir. Yani bir Ukraynalı ölende 5 Rusya herkisi ölür. Gelin de bunu bize böyleş bırakalım. Bu ne demekti? Yani mesela 100 bin Ukraynalı öz vətəninin müdafiəsində həyatını itirəndə 500 min nəfər Rusiyalının bu işğalçılıq savaşında canından keçməsi tələb olunacaq. Artıq Rusiyanın itkiləri 200 mini keçib. 200 mini keçib. Təsəvvür edin. Yaxşı o rəqəm 400 minə, 500 minə çatanda Rus xalqı bunu qəbullanacaq mı? Axı bu işğalçılıq savaşıdır. Bilirsiniz, Ukraynanın çarəsi yoxdur. Nə itkiləri Rusiya qədər deyil. Həm də lap olsa belə. Nə etsin? Vətəni qoyub qaçsın, savaşmasın. O vətən müharibəsi aparır. Amma Rusiyanın savaşı işğalçılıq savaşıdır. Və 5 dəfə artıq qurban verir. Ona görə də Rusiyanın artıq o böyük hücum imkanları yoxdur. O böyük hücum imkanları təkcə insan resursunun tükənməsi ilə bağlı əldən çıxmır. Həm də burada iki mühüm faktor var Rusiyanın əleyhinə. Biri ondan ibarətdir ki, Rusiyanın hərbi sənaye kompleksi bu iri miqyaslı müharibəni zirehli texnika və başqa döyüş sursatları ilə təchiz edə bilmir. Rusiyanın raketlərindən artilleriya mərmilərinə qədər hamısında qıtlıq yaranır artıq. Rusiya əməliyyatlarını kiçiltməlidir, məcburdur buna. Tükənir. Rusiyanın ən böyük tükənməsi isə hücum üçün vacib olan tanklar və digər zirehli texnikaların tükənməsindədir. Siz təsəvvür edin ki, məsələn, bu savaşdan əvvəl Rusiyanın sırada olan, yəni işlək vəziyyətdə olan cəmi 3400 tankı vardı. Onun 2500-ü müasir sayılırdı. O 2500 müasir sayılan tankın artıq 1800-ü rəsmən təsdiq olunub foto və videolarına nömrəsi ilə ki, bunlar ya vurulub, ya ələ keçirilib Ukrayna tərəfdən. Təsəvvür edirsiniz, 2500 cəmi yaxşı vəziyyətdə olan tankın 1800-ü artıq sıradan çıxarılıb. Amma bu minimum rəqəmdir. Çünki hamısının fotosunu, videosunu çəkməyiblər ki. Ümumilikdə görünür ki, belə ekspertlər hesablayırlar ki, artıq azı 2200 tankın sıradan çıxarıldığını əminliklə demək olar Rusiyanın. Və indi baxaq görə Rusiya bu itkini necə yerinə dolduracaq? Bəli, bilirsiniz, hamı deyir indi sizə internetdən kim baxırsan, Rusiyanın ay 10.000, 15.000 ambarlarda tankı var. Köhnə tanklardır. Elə köhnədirlər ki, onların bir çoxsun. Hətta onları bərpa eləmək də mümkün deyil. Rusiyanın ambarlardakı tanklarının yalnız 5-dən 1-ni təmir eləmək olar. Yalnız 5-dən 1-i təmir eləmək olar və ayda Rusiyanın cəmi 60 dənə köhnə tankı təmir eləmək imkanı var. 20 dənə yeni tank istehsal eləmək imkanı var. Hamısı bir yerdə 80 tank. Amma ayda 150 tank itirir Rusiya. 150 tank itirib 80-ini sən sıraya qoyursansa nə qədər davam edə bilərsən bu savaşın? Bax, mən bunu qəsdən bir dənə tank üzrə bu hesablamanı sizə təqdim elədim. Təqribən artilleriyada da, BMP-də də, başqa məsələlərdə də vəziyyət belədir. Amma təkcə tanklardan nümunəsində gördünüzmü? Ayda 150 tank itirirsən, 80-ini yerinə qoya bilirsən. Neçə ayın ərzində sən qutaracaqsan, qutarmağa doğru gedirsən də artıq. Deməli, heç bir Rusiyanın hücum potensialından artıq söhbət gedə bilməz. Növbəti məsələ, Rusiyanın əl qolunu bağlayan. Bu iqtisadi sanksiyaları heç kim küçümləməsin. Rusiyanın özündə yaşayan bizim insanlarımız var. Onlar deyirlər, həyatda hiss olunmur bu. Hələlik sadə insanları gedib çatmayıb. Amma dövlətin resursları dəhşətli dərəcədə tükənib bu sanksiyaların nəticəsində. Burada da çox rəqəmlə sizi yormaq istəmirəm. Bir neçə rəqəmi vurgulamaq istəyirəm. Siz təsəvvür eləyin ki, artıq o beynəlxalq sanksiyaların nəticəsində yanvar-fevral aylarında 2023-cü ilin ötən ilin yanvar-fevral ayları ilə müqayisədə neft və qazdan büdcəyə gələn gəlirlər yarı-bayarı azalıb. Dünyada neftin qiyməti 80-in üzərində, amma Rusiya 40 dollar, ortalama 49 dollardan neftini satmalı olur. Görürsünüz, qaz bazarını itirib. Neft bazarında xeyri dərəcədə itirib. İstehsal da aşağı düşür, büdcə gəlirləri də aşağı düşür. Bütün başqa sahələrdə də embargolar qoyulub və indi nəticəyə baxaq. Deməli, ötən il bu ağır sanksiyalardan sonra Rusiyanın dövlət büdcəsində 2,6 trilyon rubl defisit yaranmışdı. Bu il yanvar və fevral aylarında artıq 2,6 trilyon rubl, yəni 35
milyar dolar artık 2 ayda defisit yaranır. Rəqəmlər sizi yormadı ki, bak bir de tekrarıyla. Ötən il, bir ilin ərzində yaranmış büdcə kəsiri bu il 2 ayda yaranıb artıq. Qarşıda hələ 10 ay var. Görün, indi bu ilin ərzində Rusiyada nə qədər böyük bir büdcə kəsiri yaranacaq. Və o büdcə kəsiri demək olar ki, Rusiyanın axırıncı rezervlərini də soğuracaq, onları da israf eləmiş olacaq. Və başqa bir məsələ. İndi çox vaxt iqtisadçılar makro iqtisadi göstəricilərlə qiymətləndirirlər vəziyyəti və dövlətlərin iqtisadi vəziyyətini formalaşdıran, daha doğrusu ifadə edən əsas parametrlərdən biri ümumi daxili məhsuldur. Və Putin də hər dəfə izləyənlər bilir, fəxrlə deyir ki, cəmi 2,1% bizim ötən il ümumi daxili məhsulumuz aşağı düşüb. Amma, əzizən vətənlər, o ümumi daxili məhsula bütün xərcləmələr daxildir. Və Rusiya ötən il bütün büdcə gəlirlərinin 348 milyard büdcə gəlir olub. Onun 115 milyard dollarını 348 milyarddan 115 milyardını müharibəyə xərcləyib. Üçdə birini. Onlar hamısı getdi. Atıldı, mərmi idi, raket idi, tank idi, vuruldu, dağıdıldı. Onların artıq sabahı yoxdur. Rusiya rezervlərini də tükədib. Valyuta rezervlərini də tükədib. İqtisadi rezervlərini də tükədib. Hərbi silah rezervlərini də tükədib. Rusiya sona doğru yaxınlaşır. Sadəcə Putin və onun hökuməti hər şey eləyir ki, bu son biraz gec gəlib çatsın. Müəyyən, o çıxmayan canlar ümid çoxdur, prinsipi görünür, oralarda da var da. Hələ də fikirləşirlər ki, bəlkə Qərb liderləri yorulallar, bəlkə Çin orada hansısa bir Tayvanla bağlı məsələ çıxardar ortalığa. Yəni, bəlkələrə ümid bağlayıb uzadırlar prosesi. Amma uzatdıqca itkiləri artırırlar. Onu vurğulamaq istəyirəm ki, bu günləri biz başa düşməliyik ki, o hər gün kütləvi informasiya vasitələri məlumat verirlər ki, Uqledarda nə oldu, Bahmutda nə oldu, o şəhər, o qəsəbə kiminin əlindən kimə keçdi, o deyil məsələ. Qlobal strateji qiymətləndirəndə çox aydın şəkildə görünür ki, Ukraynanın arxasında Birləşmiş Qərbin maliyyə dəstəyi var, hərbi dəstəyi var, silah-sursat dəstəyi var, o heç vaxt tükənməyəcək. O Birləşmiş Qərbin imkanları Rusiyadan dəfələrlə, onlarla dəfə çoxdur. Və Rusiya bu müharibənin məğlub tərəfidir. Ona görə də mən müsahibə ərzində vurğulamışdım. Baxın, Serbiyanın Rusiyadan məsafə saxlamağı, Macaristanın Rusiyaya bağlı siyasətinə yenidən baxmağı, bizim dost qardaş Türkiyənin daha bir mənalı şəkildə Rusiyanı NATO üçün əsas təhdid elan eləməsi və Rusiyanın sanksiyalardan yayılmasına imkan verməyəcəyini bəyan eləməsi, Orta Asiyanın ABŞ-la Avropa Birliyi ilə əlaqələrini gücləndirməsi, Gürcüstandakı bu Rusiya əleyhinə ovqat hamısı bilirsiniz nəyə görədir? Məğlubiyyət həmişə yetimdir. Hamı görür ki, Rusiya məğlub olur artıq. Hətta İran və Çin də Rusiyanın xeyrinə səs vermədilər bu axırıncı səs vermələrdə. Hətta Kuba belə bir tərəf qalıb axırıncı səs vermədə. Təsəvvür edirsiniz, hamı Venezuela belə Rusiyanın lehinə səs vermədi axırıncı səs vermədə. Bütün hamı tərk edir. Ona görə də buradan çıxan nəticə. Bir, bizim öncədən dediyimiz kimi, beynəlxalq avtoritarizm bu savaşdan məğlubiyyətə məhkumdur. Sadəcə bu zaman məsələsidir. Və Putinin bütün çalışmaları, Rusiyanın verdiyi bütün qurbanlar bu vəziyyəti dəyişmək iqtidarında deyil. İki, hansı dövlətlər Rusiyanın yanında sona qədər qalacaqlarsa, öz xalqlarının başını bəlaya salacaqlar. Ona görə də Azərbaycan hakimiyyəti məsuliyyətli davranmalıdır. Azərbaycanı belaruslaşma yolu ilə aparmamalıdır. Biz Rusiyanın kölgəsi deyilik. Rusiyanın böyrünə qısılmalı deyilik. Rusiyaya olan münasibəti özümüzə cəlb eləməli deyilik. Biz Rusiya ilə münasibətlərimizə ara qoymalıyıq. İndi xüsusilə də müsahibənin əvvəlində danışdıq. Azərbaycan hakimiyyətinin əlində legitim əsaslar var. Rusiyanın Qarabağdakı silahlı qüvvələri bizim torpaqlarımızda terrorist, separatçı silahlı qüvvəni yetişdirməklə, onu silahlandırmaqla məşğuldur. Bunu əsas götürüb Rusiya ilə aramıza məsafə qoymalıyıq. Rusiyanın o dırnaqarası sülh məramlarının regiondan çıxarılmasının müzakirəsinə başlamalıyıq. Və ilkin addım kimi, qorxmadan, cəsurcasına, heç kimdən heç nə soruşmadan, niyə gedib Ermənistandan soruşursan, niyə Rusiyadan soruşursan, bu sənin ərazindir. Bizim tərəfimizdən belə hərəkət olacaqsa ona tam dəstək olacaq. Get, Laçın yolunda, Azərbaycanla Ermənistanın arasında sərhəddə bizim nəzarət buraxılış məntəqəsini yerləşdir.
Görüm kim ne diyecek? Hiç kim hiç ne diyebilmez. Lap desin. Lap desin. Onun arkasında durarak ondan ötürü lazım olan məhrumiyyəti yaşayarız biz. Ama Rusiyanın o çöken imperiya siyasetinin altında Azerbaycan'ı koymağa heç kimin haqqı yoxdur. Ve Azerbaycan hakimiyyəti məsuliyyətli davranmalıdır.